Sabunçu qəsəbəsi, şəhər şosesi. Gördüyünüz Araz Market, Günel Ticarət Mərkəzi. Tam yol qırağı, kürsülü cüt daş evimiz çıxıb satışa, sənəd bələdiyyə. Kupçaya getmir. Kommunallar qaydasında yerdən kürsülüdür, cüt daş, paket dam. Belə bir koridor sistemi daxil olduq evimizə. Solda bir mətbəximiz, geniş kombi sistemli evdir. Geniş bir hamam otağı, sanitar qovşaq. Tam yol kənarı yerləşir. Belə bir yataq otağımız, hər bir otağın pəncərəsi qaydasındadır. Geniş bir qonaq otağımız. Qiymət ekranda qeyd olunacaq. Yerləşmə yeri həqiqətən çox münasibdir. Tam yol kənarıdır, şəhər şosesinin üzərində yerləşir. Həyətyanı sahədə kirayə üçün nəzərdə tutulmuş bir otaq və mətbəxdə bir yerdə var. Çöldən təqdim eləyəcəm. Sanitar qovşaq, əl damı. Bu qədər.